Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Prezident İlham Əliyevin növbəti dəfə prezident seçilməsinin 3 illiyi ilə bağlı fəaliyyətindən danışıb. Möhtərəm cənab prezident, prezident seçildiyi dövrdə, ümumiyyətlə 17 illik prezidentlik fəaliyyəti dövründə qarşıya qoyduğu məqsədləri, Azərbaycan xalqına verdiyi vədlərin hamısını yerinə yetirmişdir. Və xüsusilə də Dağlıq Qarabağ, Azərbaycanın ərazilərinin işğaldan azad olunması ilə əlaqədar Azərbaycan xalqına verdiyi vədini tamamilə yerinə yetirmiş oldu. Və 44 günlük müharibə dövründə Ali Baş Komandanın rəhbərliyi altında Azərbaycan xalqı 30 il ərzində gözlədiyi bu qəhrəmanlıq sənnaməsinə imza atmış oldu və torpaqlarımız işğaldan azad olundu. Hər bir Azərbaycan vətəndaşı möhtərəm cənab prezidentə böyük sevgisi, böyük məhəbbəti olduğu halda 44 günlük vətən müharibəsi vəsiləsi ilə və nəticəsində bu məhəbbət demək olar ki, daha da artdı və Azərbaycan xalqı prezident İlham Əliyevin daha siyasətçi kimi həyata keçirdiyi bu siyasəti, onun yenidən bir daha da olaraq prezident İlham Əliyev şəxsiyyətini öz üçün kəşf etdi ki, prezident İlham Əliyev həm hərbi cəbhədə, həm informasiya cəbhəsində, həm diplomatik cəbhədə mətinliklə, əzmlə, vüqarla xalqımızı layiqincə təmsil etdi və nəticədə də Azərbaycan xalqı bu qələbəyə zirvə atdı, bu qələbəyə imza atmış oldu. Təbii ki, 44 günlük vətən müharibəsi həm də Azərbaycanın beynəlxalq arenada, o cümlədən İslam dünyasında böyük qüdrətə malik olmasının göstəricisi idi. Bugün Azərbaycan Respublikası beynəlxalq səviyyədə böyük nüfuza çəkiyə malik olan ölkədir. Bu da bilavasitə Prezident İlham Əliyevin şəxsinə, onun şəxsində yürütdüyü siyasətə beynəlxalq ictimaiyyət tərəfindən olan hörmətdir. Bütün beynəlxalq ictimaiyyət Azərbaycanın bu qələbəsindən danışılır. Bu qələbə eyni zamanda bizim bu yaxınlarda İslam dünyasından olan həmkarlarımız səfərdə idilər. Mən bunu çox səmimi deyim. Onların dedikləri sözlə demək istərdim ki, onların bu qənaətidir ki, bu eyni zamanda böyük bir İslam dünyasının qələbəsidir. Bu müsəlman ölkələrinin əksəriyyəti dünyada işğaldan, təcavüzdən əziyyət çəkdiyi halda heç də onların hamısı öz niyyətlərinə, öz haqq səslərini daha layiqincə təqdim edə bilməmişlər. Amma Azərbaycan bu kimi halların qarşısını aldı və prezident İlham Əliyevin şəxsində öz torpaqlarını da bir daha da işğaldan azad etmiş oldu. Prezident İlham Əliyevin növbəti dəfə prezident seçilməsinin 3 illiyi ilə bağlı fəaliyyətini nəzər saldıqda görmək olur ki, əvvəlki dövrlərdə olduğu kimi Azərbaycan xalqının milli maraqları həmişə ön planda olub. Prezident İlham Əliyev Azərbaycanın milli maraqlarını bütün beynəlxalq platformada qorumuşdur. Azərbaycanın siyasi, sosial, iqtisadi inkişafını təmin etmişdir və növbəti dəfə prezident seçilərkən də prezident İlham Əliyev tərəfindən Azərbaycanın hər tərəfli inkişafı, hər tərəfli islahatların aparılması kimi tapşırıqlar və vədlər qarşıya qoyulmuşdur ki, bunlar da ardıcıl sürətdə həyata keçirilməkdədir və hər bir Azərbaycan vətəndaşı ölkəmizin müxtəlif sahələrdə olan inkişafında, öz həyatında bu inkişafları görməkdədir. Hikmət Hacıyev həmçinin qeyd etdi ki, Prezident İlham Əliyev ümumiyyətlə Azərbaycan xalqı qarşısında verdiyi bütün vədləri tam yerinə yetirib və bunu sistematik və ardıcıllıqla davam etdirir.